tarix yaşayırıq. Bakı 2015 Avropa oyunları. Bu tarix dünya idmanına qızıl hərflərlə yazılacaq. Gəlin hamımız birlikdə Bakı 2015 Avropa oyunlarına dəstək olaq. Hər gününüz xeyir olsun. Bayramımız mübarək. Bakı 2015 ilk Avropa oyunlarının açılış günündə xoş gördük. Bu möhtəşəm açılış həyəcanının ardınca şov biznes aləmində nələrin olub bitdiyini biz sizə xəbər verəcəyik. Şeferin baş sponsorluğu, Kristina Fəzniyası və Fuqa Mebil Mərkəzinin sponsorluğu ilə Starlight başlayır. Diqqətiniz bizdə olsun. Xalq artistləri Gülyaz və Gülyan Axməmmədova bacılarını iş başında görüntülədik. Bacılardan möhtəşəm bir duet gəlir. Avropa oyunlarının vətənimizdə keçirilməsi hər kəsi sevindirir. Xalq artistləri Gülyaz və Gülyanağ Məmmədova bacıları bu əlamətdar hadisəyə görə Azərbaycanımızın şərəfinə yeni bir mahnı oxudu. İnşallah ki, ölkəmizdə, Azərbaycanımızda möhtəşəm bir tədbirin Avropa oyunlarının ilk dəfə bizdə Azərbaycanımızdan belə təmtəraqla gözəl möhtəşəm səviyyədə yayınlanması, keçirilməsi bizim hamımızı sevindirir və inanırıq ki, inşallah bu yarışda bizim idmançılarımız da özünün yerini alacaqdır. Biz də Azərbaycanın bir vətəndaşı övladı olaraq istədiyi öz töhfəmizi nəğmələrimizlə bildirək. Adına bağlıdır gecəm gündüzü, gündüz günəşim sən, gecə aydın sən. Sanki nur saçırsam dünya üzünə, ən gözəl səslənən xoş harayım sən. Nura boyayırsan dünya üzünü, zamana sığmayan xoş harayım sən. Mahnının bəstəkarı Ruslan Səfəroğlu yeni bəstənin bugünə kimi vətənpərvərlik mövzusunda yazılan mahnılardan fərqləndiyini deyir. Qeyd etmək istəyirəm ki, bizim bu vətənpərvər mahnı Azərbaycanda çox vətənpərvər mahnılar olub. Amma bu yeganə bir mahnıdır ki, dünyada nə qədər musiqi alətləri var, bu mahnıda hamısı istifadə olunur. İnşallah onları klipdə biz göstərəcəyik hamısını və Azərbaycanın hamısı tanınmış musiqiçiləri olub. Yəni bizim fərqliliyimiz bundadır mahnıda. Sizdir mənə torpağın üstündə dayağın olum. Çoxdandır ki bacıları bir arada görmürdük. Bu duet onları yenidən birləşdirdi. Vallahi biz bir yerdəyik. Sadəcə olaraq mən deyim sizə ki, çox çətindir iki qız duet oxumaq Azərbaycan mahnılarında. Azərbaycanımız o qədər gözəl, o qədər böyük bir, möhtəşəm bir addır ki, onu hər zaman, hər an, hər yerdə lazım deyil onu oxumaq. Möhtəşəm bir yerlərdə hər zaman oxuyuruq, duet üçün. Və bir də qız-qıza sevgi, məhəbbət oxumaq olmur. Ona görə biz ancaq güllərə, çiçəklərə, həyata, gözəlliyi oxuyurduq. İndi sərbəstlik, yəni o öz ifalarını göstərir, mən öz ifalarımı. Və lazım gələndə görürsünüz, Azərbaycan deyəndə bir yerdə. Hatırladaq ki, Gülyana xanımın bundan əvvəl də Ruslan bəy ilə uğurlu iş birliyi olub. Bilirsiniz ki, Ruslan Səfəroğlunun mən neçə mahnısını oxumuşam, artıq öz sözünü deyib sevilir tamaşaçı tərəfindən. Bircə anda gəldi keçdi bu ömür, bilmədim ki, nəyi necə yaşadım. Ötən verilişlərimizin birində Gülyaz xanıma demişdik ki, xalq artisti adı alandan sonra xeyli dəyişmisiniz. Deyir, yox, ola bilməz. Baxın, bunu Ruslan Səfəroğlu da təsdiqlədi. Qarşıdan inşallah bir neçə mahnımız yenə var Gülyana xanımdan və Gülyaz xanımdan da artıq ki, başladıq iş birliyinə. Gülyaz xanımı tapa bilmirik də biz mahnımızı. İnşallah... Xalq artisti adı alandan sonradır. Yazıq canım, yazıq canım. Star Life'da demişdi ki, mən, bilirsiniz ki, təbii yanaşaq ki, mən muğama uşaqlar hazırlayırdım, vaxtım yox idi. Özünüz görürüz, qaça-qaça gəldim.
gerçekten tələbələrlə bağlıdır. İmtihan ərəfəsidir, bilirsiniz, Avropa oyunları ilə bağlı hər şey yekunlaşmaq üzrədir ki, o boyda möhtəşəm bir tədbirə hazırlaşırıq. O yüzdən baş çox qarışıq idi. Amma nə danışırsınız? Biz heç vaxt dəyişməyirik. Əlbəttə ki, yenə də Gülyaz xanımla zarafat elədik. Bilirik, bu aralar sənət işləriniz çoxalıb, yorulmayasız. Xalq artist, sənətkar Məsum İbrahimovun başı çox qarışıqdır. Bakı 2015 ilk Avropa oyunları ilə əlaqədar şəhərimizə təşrif buyuranlar xanəndənin gözəl ifasını canlı-canlı eşidəcəklər. Xalq artisti, gözəl xanəndə Məsum İbrahimov Baku 2015 ilk Avropa oyunlarının məşəlini daşıyan məşhurlardan oldu. Qürur verici bir hadisə idi. Təsəvvür edin ki, o hadisələrin içində olmaq, o geyimdə, o formada gərək onu anı yaşayasan, həqiqətən çox gözəl hisslərdir ki, ilk Avropa oyunlarının belə deyək ki, fəxri iştirakçısı olmaq, məşəl daşımaq və yeri gəlmişkən artıq mən biletlər əldə eləmişəm. Çünki o anı qaçırmaq olmaz, bu bir tarixi andır. Ayın 12-sində inşallah ailə üzvlərimlə birlikdə açılışda canlı iştirak edəcəm, izləyəcəm. Bu ayın 18-sində Heydər Əliyev sarayında mənim rəhbərliyimlə gəncləşən Muğam adlı tələbələrimlə bərabər bir muğam axşamı təbii ki eləyəcəyik. Gələn təbii ki daha çox qonaqlar üçün, turistlər üçün, idmançılar üçün və ayın 20-sində isə Opera və Balet Teatrında bizim Dahi Üzeyir bəyimizin Leyli və Məcnun əsəri, mənim iştirakımlə və mənim tərəf müqabilim isə Nəzakət xanım təqdim edir. Çoxlar olacaq ki, ilk dəfə bizim Azərbaycanın muğamını, Azərbaycan musiqisini işləyəcəklər. Xarici qonaqlar üçün səhnəyə çıxacaq Məsum bəy bu yaxınlarda elə səfərdən qayıdıb. Bu yaxınlarda iki səfərdən qayıtmışam. Braziliya səfərindən, Rio de Janeiro şəhərində bizim çox möhtəşəm, bilirsiniz, ilk dəfə Azərbaycanın mədəniyyət günləri keçirildi. Və o mədəniyyət günləri ərəfəsində bizim 4 konsertimiz oldu. İkisi mənim Qarabağ muğam qrupumdan, əməkdar artistlər Elçin Həşimov, Elnur Əhmədovla və tələbəm Arzu Əliyeva. İki konsert isə Braziliyanın simfonik orkestrindən ki, amma maestro xalq artisti Yalçın Gözəlov oldu. Sonra ayın 31-də isə Pekin Opera Balet Teatrının simfonik orkestrindən bizim möhtəşəm bir konsertimiz oldu. Öz tələbəm Vüsalə Rəcubayla, o Niyazinin Qaragilə mahnısını ifadə edib Pekin orkestrindən. Təbii ki, mən də Qarabaş kəssəsi, Kör Rəbin mahnısı, sonda bir başqa bir muğam oxudum, yəni tələbəmlə duyet oxudum. Çinin çox böyük bir televiziyası var, yəni dünyada 3-cü ya 4-cü televiziyadır, CCTV, dövlət televiziyasıdır. Və o televiziya həm məşqimizdən reportaj hazırlanmışdı, həm konsertimizdən. Bəzən qocaman sənətkarlar tərəfindən tənqid olunan gənclərə Məsum İbrahimovun ümidləri böyükdür. Həmişə deyirik ki, əvvələr daha yaxşıydı, amma mən sizə bir şey deyim ki, bugün elə muğamımız etibarlarla əvvəldir ki, o heç kim birdən-birə ustad olmur. Yəni zamanında biz də elə gəlmişik, yəni gənc olur, təbii ki, biraz səviyyəsi, yəni profesionallığı aşağı olur. Amma getdikcə təbii ki, çalışır. Kim daha çox çalışırsa, o gəlib artıq bir sənətkar olur. Yəni. Və təbii ki, Sabahın əlbəttə ki, Arif Babayevlər də var, Aləm Qasımovlar da var, Əli Baba Məmmədovlar da var, Xan Şuşinskilər də olacaq təbii ki. Təbii ki, onlar olmayacaq, amma bunlar özləri olacaq. Yəni. Bu günlərə bütün demək, bir çox muğam üstadlarımız səpələnirlər dünyanın bir dörd tərəfinə Azərbaycan muğamını təbliğ edirlər. Bu çox gözəl bir şeydir. Əvvəllər, məsəl üçün, ildə bir nəfər ya iki nəfər gedə bilirdi, ya gedə bilmirdi. Amma bu günlər şükür olsun Allaha ki, elə aeroportlarda görüşürəm çox vaxt, elə gənclərlə də, sənət dostlarımla da ki, elə ustadlarla da ki, elə hərə bir tərəfə gedir yəni. Məsum bəy yeni məcnunlara qarşı da qısqancılıq hissi duymur. Belə bir sənətdir ki, bu ardı gəlməlidir. Bütün nəsillər olmalıdır və hər kəsin öz tamaşaçısı var, bilirsiniz.
artıq indi belə deyir ki, zalı zorla doldurarsan 30-cu amma xeyr. Sən tamaşaçı, əsas meyyər tamaşaçıdır. Biz tamaşaçıya göstəririk, o gəlir seçim eləyir. Bugün bizim operamızda tamaşaçı problemi yoxdur. Və xüsusi olaraq Leyli Məcnunda yoxdur. Sənətkar gənclərə dəstəkdir. Mən sevə-sevə onlara kömək edirəm. Artıq neçəsi muğam müsabiqəsindən çıxan bəlkə bir 10-a qədər bizim artıq iştirakçılarımız, qaliblərimiz operanın salistləridir. Yəni. Və təbii ki, biz onlara kömək edirik, dəstək oluruq, məsləhət veririk. Arxalarına deyanıq ki, sənətimiz inkişaf edəsin. Heç kim bu səhnəni tutub getməyib. Yəni. Hər kəsin öz dövrü var. Başqasına mən bir şey deyə bilmərəm, yəni mən özümə cavab deyəm təbii. Yeni nəslə əl tutan sənətkarla söhbətimiz burada yekunlaşdı. Mənsum bəyə uğurlar arzulayıb, şöhrətinin daha da yüksəlməsini diləyirik. Artıq müğənniliyə başlayan rəqqasə Fatimə məşhur bir müğənni ilə duet hazırlayır. Fatimənin duet ortağı kimdir? İzləyin, biləcəksiniz. Rəqqasə Fatimə müğənniliyə başladı. Niyə də yox, bax, alınırsa məndə o. Müğənni hansı məşhurla duet oxuyacaq? Təklif gəldi ki... Bakı 2015 ilk Avropa oyunlarına rəqqasə Fatimə də laqeyd qalmadı. Rəqqasə idmançılarımıza dəstək məqsədi ilə klip çəkdirib. Və mən də bir özümə borc bildim və bir Azərbaycanlı qızı kimi mən bunu mütləq etməliyəm və bir dəstək olaraq, bir öz əlimdən bir dəstək olaraq nəsə edim. Və inanıram ki, doğrudan da özünüz bilirsiniz ki, mən hər zaman özümü bəyənmirəm. Amma bu işdə, bu belə deyim də, bu klipdə, bu rəqsdə, bu musiqidə, hər bir şeydə çox bəyəndim. Fatimə xanım konsert hazırlığındadır. Rəqqasə konsert haqqında maraqlı açıqlamalar verdi. Suraxanı icra hakimiyyəti tərəfindən bizə Nail Naiboğlu ilə bir təklif gəldi ki, biz solo konsert Fatimə etsin orada və biz də sevə-sevə dövlət səviyyəsində olan bir konserti sevə-sevə qəbul etdik və inşallah iyunun 14-ü Qurtuluş günü münasibəti ilə olan bir bayramımıza gözəl bir Ana Vətən adlı solo konsertim olacaq və inşallah bir 12 dənə nömrə rəqsim olacaq, təqdim olunacaq. Həmən konsertdə əlbəttə ki, məndən də əlavə mənim həmkarlarım iştirak edəcəklər. Artıq müğənniliyə başlayan Fatimə xanım konsertində məşhur bir müğənni ilə duet oxuyacaq. Demək istəyirəm ki, bax, bu konsertdə ola bilsin ki, bir sənətçi dostumuz olacaq ki, o sənətçi dostumdan mənim bir duetim səslənəcək. Yəni, mən orada rəqs yox, mən orada mahnı oxuyacaq. Rəqqasənin duet ortağı kimdir? Narahat olmayın, onu da öyrəndik. Mən qorxuram, deyim. Birdən deyirəm, alınmaz. Əslində deyim, Niyam Salami ilə birlikdə, Niyam Salami görürsünüz de necə çox gözəl bir barxıtın səsi var. Amma ona baxmayın, mənim də səsimdə balaca da olsa barxıt var. Mən inşallah Niyamla Lələy Fatimə mahnısını oxuyacağım. Bəli, inşallah. Lələ Fatimə, Lələ Fatimə, de hər iqlimə. Lələ Fatimə, Lələ Fatimə, Lələ Fatimə. Fikrim var ki, mən performansımı səhnədə rəqslə bağlı həm səsimi də göstərə bilim. Çünki bizdə sənətdə yoxdur belə bir müğənni ki, həm oxusun, həm rəqs etsin. Amma o məndə olacaq, bunu gözləyin. Fatimə xanım, nə deyirik? Ürəyiniz müğənnilik eləmək istəyirsə, oxuyun, xeyirli olsun. Hər zaman fərqliliyi ilə diqqət çəkən Enzo Seyidcahanın adı çəkiləndə hər kəsin üzünə təbəssüm gəlir. Çünki ona maraqlı layihələr gözləyirlər. Diqqətiniz bizdə olsun, Seyidcahandan yeni xəbərlər var.
Eliza Seyidcihan'dan idmançılarımıza desteği geldi. Emektar artist Bakı 2015